Müsəlman şərqində ilk demokratik respublika. Milli qürurumuzun bərqərar olduğu şanlı tarix. İstiqlaliyyətimizin carçıları. Sən bizimsən, bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan. Işıqlı sabaha inan. Bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar, amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Ərazi bütövlüyümüzün və milli təhlükəsizliyimizin təmini. Müstəqillik ən böyük sərvətimizdir, ən böyük neymətimizdir, ən böyük xoşbəxtliyimizdir. Azərbaycan müstəqilliyi əbədidir. Xalqımızın tarixi mədəni yaddaşını özünə qaytaran liderlə 103 yaşın mübarək. Ey şanlı Azərbaycan!